İranda növbədən kənar prezident seçkiləri üçün səsvermə başlayıb. Dövlət başçısı postu uğrunda 4 namizəd parlamentin sədri Məhəmməd Bağır Qalibov, ali rəhbərin ölkənin təhlükəsizlik şurasına nümayəndəsi Səid Cəlili, mühafizəkar keçmiş daxili işlər və ədliyyə naziri Mustafa Pürməhəmmədi və sabiq səhiyyə naziri Məsud Pezekşiyan mübarizə aparacaqlar. Son rəy sorğularına görə islahatçıların namizədi Məsud Pezekşiyan öndədir və ikinci və üçüncü yerləri isə müvafiq olaraq Cəlili və Qalibov tuturlar. İranda 60 minə yaxın seçki məntəqəsi və 90 min səsvermə məntəqəsi fəaliyyət göstərir. Azı 344 dairə ölkədən kənarda olan vətəndaşlar üçün açıq olacaq. Qeyd edək ki, İran prezidenti İbrahim Rəisinin helikopter qəzasında həlak olmasından sonra növbədən kənar prezident seçkiləri iyunun 28-nə təyin olunub.